Ağcaqanadın bədənindəki üstün xüsusiyyətlər. Birazdan adi kiçik canlı kimi görünən ağcaqanadın necə böyük yaradılış dəlili olduğunu görəcəksiniz. Düşünülənin əksinə, ağcaqanadlar qanla bəslənməzlər. Qidalarını bitki köklərini yeyərək təmin edərlər. Erkək ağcaqanadlar isə həyatları boyunca heç qan sovurmazlar. Yalnız dişi ağcaqanadlar yumurtlama dövründə yumurtalarının zülal ehtiyacını qarşılamaq üçün qan sovurarlar. Ağcaqanadın başının üst tərəfindən iki antena çıxır. Bu antenalar duyğu hüceyrələrinə görə zəngin, çox həssas qəbul edicilərdir. Dişi ağcaqanadlarda antenaların arasında qan sovurmaq üçün istifadə etdiyi sovurma balonu ya da digər adı ilə xortumu yerləşir. Bu xortum sadə quruluşa sahib xortum deyil, çox xüsusi bir kəsmə və vakumlama mexanizminin örtüyüdür. Ağcaqanad dişlədiyində bu örtü geriyə doğru yığılar və kəsici mexanizm dövrəyə girər. Bu mexanizm 6 parçadan meydana gəlir. Bunlardan 4-ü kəsici bıçaqdır və bu bıçaqlar son dərəcə itidirlər. Digər 2 parça isə birləşərək içi boş bir boru meydana gətirir. Ağcaqanad bu borunu kəsdiyi toxumanın içinə soxar və qanı sorar. Ağcaqanadın iynəsinin ən əhəmiyyətli xüsusiyyəti müəyyən bir dərinlikdə əyilə bilməsidir. Bu möhtəşəm xüsusiyyəti sayəsində iynə dəri altında asanlıqla hərəkət edər. Beləcə ağcaqanad iynəsini damarların çox olduğu bölgəyə çatdırar. Yaxşı, üzərimizdə bir canlı bu əməliyyatları edərkən biz bunu niyə heç hiss etmərik? Çünki ağcaqanad möcüzəvi bir yolla onu fərq etməyimizin qarşısını alar. Lokal anesteziya edər. Bəli, səhv eşitmədiniz. Lokal anesteziya edər. Necə? Ağcaqanad bir insanı dişlədiyi anda insan bədənində müdafiə etmə sistemi dövrəyə girər və o bölgədə qanı dayandırmaq üçün lazımlı bir ferment ifraz olunmağa başlayar. Bu ferment eyni zamanda qanın laxtalanmasını təmin edər. Qanda laxtalanma başlayarsa, bu vəziyyət ağcaqanadın qan sormasını qeyri-mümkün hala gətirəcək. Amma ağcaqanad tədbirini almışdır. Kiçik bir canlı olmasına baxmayaraq, insan bədənindəki sistemləri bilirmiş kimi hərəkət edər və bıçaqlardan birindən yaranın içinə bir maye inyeksiya edər. Bu maye toxumaları keyidər və qanın laxtalanmasına mani olar. Ağcaqanadın dişlədiyi bölgənin daha sonra qaşınması və şişməsinin səbəbi bu mayedir. Bütün bu izah edilənlər saniyələrlə ifadə edilə biləcək bir zaman dilimində olub bitərkən, insan özünü bir ağcaqanadın iynəsini sancdığının fərqinə belə varmaz. İndi diqqət yetirin. Ağcaqanad qanın laxtalanma kimi bir xüsusiyyəti olduğunu haradan bilir? Əməliyyatdan əvvəl lokal anesteziya etmək insanın tibb elmi köməyi ilə kəşf edilən texnikadır. Bəs ağcaqanad bu elmə necə sahib olmuşdur? Bu mayələrin laboratoriya şərtlərində belə sintez edilməsi son dərəcə çətinkən, ağcaqanad bu mayəyə doğuşdan necə sahib olmuşdur? 1 santimetrlik bir canlının millimetrin onda biri diametrindəki borusunun içində olduqca üstün bir mexanizm yerləşdirilmişdir. Üstəlik, indiyə qədər var olan və hal-hazırda yaşamağa davam edən trilyonlarla ağcaqanadda bu sistemlərin və məlumatların var olması necə açıqlana bilər? Şübhəsiz cavab ortadadır. Ağcaqanadları həm insan bədəninin quruluşunu, həm də ağcaqanadın anatomiyasını ən incə detalına qədər bilən və bunlara hakim olan Allah yaratmışdır. Düşünən insanlar üçün bütün canlılar Allahın açıq-aşkar varlığının dəlilləri ilə doludur.